Azərbaycanın işğaldan azad etdiyi Ağdam, Füzuli və Şuşaya UNESCO missiyasının səfəri ilə bağlı müzakirələrin aparıldığı günlərdə Ermənistan tərəfi UNESCO-ya qarşı hücumlara, qarayaxma kampaniyasına start verib. Ermənistan, eləcə də ermənilərin nəzarətində olan Rusiya mətbuatı bu kampaniyaya cəlb edilib. İrəvan UNESCO missiyasının işğaldan azad olunmuş ərazilərə səfərindən ciddi narahatlıq keçirir və indidən qarayaxma kampaniyası ilə missiyanın səfərini şübhə altına almağa çalışır. Bildiyiniz kimi ermənilər vaxtilə işğal etdiyi ərazilərdə 12 muzeyi, 6 rəsm qaleriyasını, tarixi əhəmiyyətli 9 sarayı qarət edilərək yandırıblar. Eyni zamanda nadir tarixi əhəmiyyətli 40 min muzeyi, sərvəti və eksponatı tamamlıqdır. Digər tərəfdən ermənilər tərəfindən də ən çox dağıntılara, təlafata məruz qalan İslam dini abidələri, yəni məscidlər, türbələr və digər inanc yerləri olmuşdur. Dağlı Qarabağ və ətraf rayonların ərazilərində rəsmi fəaliyyət göstərmiş 67 müsəlman məscidinin 63-ü tamamilə, 4-ü isə qismən dağıdılaraq yararsız hala salınmışdır. Azərbaycan Respublikasının ümumilikdə müharibə zamanı da, müharibədən əvvəl də və sonra da fəaliyyəti yalnız beynəlxalq hüquq çərçivəsində olmuşdur. 1954-cü il Haqa Konvensiyasının 99-cu il protokolu, eyni zamanda BMT-nin Təhlükəsizlik Şurasının 2017-ci 2347 nömrəli qətnaməsindən müvafiq olaraq silahlı münaqişələr zamanı tarixi abidələrin qorunması xüsusi əhəmiyyət daşıyır. Və buna da uyğun olaraq da mən hesab edirəm ki, artıq UNESCO-nun səfəri baş tutduğu halda onlar bu dağıntıları, bu pozuntuları müəyyən edəcəklər və ermənilərin qorxularının səbəblərindən biri də budur. Digər tərəfdən bu erməni xislətidir ki, onlar ümumiyyətlə haqlı tərəfə həmişə təzyiq göstərməyə çalışırlar və bu digər fərqli tərəfi ondan ibarətdir ki, onların səfərinin artıq UNESCO-nun özü də görəcək ki, erməniləri ümumiyyətlə haqlı tərəfi olanda, məsələnin haqlı tərəfində olanda nə cür təzyiqlərə, nə hansı çirkin yollara əl atırlar. Qeyd edək ki, işğal dövründə mədəni irsimizə vurulan zərərin UNESCO tərəfindən qeydə alınması növbəti mərhələdə Ermənistanın məsuliyyətə cəlb olunması baxımından mühüm əhəmiyyət kəsb edir. Ermənistanın narahat edən əsas səbəblərdən biri də budur. Dövlətlər arası hər hansı bir müraciətin beynəlxalq məhkəmələrə təqdim olunması zamanı da ən vacib məsələlərdən biri də obyektiv bir hüquqi rəyin olmasıdır, bir hüquqi nəticənin olmasıdır. Düzdür, Azərbaycan Respublikasının prokurorluğu tərəfindən, Ədalət Hüquq Mühafizəliyi tərəfindən müvafiq araşdırmalar aparılıbdır, eyni zamanda Mədəniyyət Nazirliyi tərəfindən də. Ancaq beynəlxalq səviyyədə, müstəvidə, məhkəmələrdə bu sənədlər subyektiv qəbul edilə bilər. Ona görə hazırda bu cür deməli, beynəlxalq səviyyəli hüquqi sənədin olması istənilən məhkəmə prosesində beynəlxalq səviyyədə bizim işimizin, Azərbaycanın qaldırdığı məsələnin xeyrinə böyük töhfəsi olacaqdır. Xatırladaq ki, Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərimizə UNESCO missiyasının göndərilməsi məsələsini dəfələrlə qaldırıb və dövlət başçısının UNESCO-nun baş direktoru Audrey Azoulay ilə telefon danışığında da bu məsələ müzakirə edilib.